Rusya ile Ukrayna arasındaki edilen muharebedeki son durum Ermenileri ciddi narahat edip, belə ki mevzuyla bağlı baş verenleri değerlendiren Armeniya Report'un analitiği Carlos Grigoryan, kaleme aldığı Rusya'nın Ukrayna üzerinde qələbəsinin Ermənistan üçün nəticələri başlıklı məqalədə yazır. Rus qoşunları Zaporojye cəbhəsinin Vremevsk istiqamətində Ukrayna silahlı qüvvələrinin müdafiəsini yarıb və Levadnoye kəndindən Rusya bayrağını sancıb. Bu isə Ermənistan üçün çox xoşa gəlməz xəbərdir. Bundan əlavə Rusiya Müdafiə Nazirliyi Donetsk vilayətinin Mikhailovka kəndinin də tutulduğunu açıqlayıb. Amma ən əsası Toreski şəhəri ərazisinin 50-65% Rusiya silahlı qüvvələrinin nəzarətinə keçib. Bəli, Ukrayna silahlı qüvvələri bir neçə aydır ki, döyüşlərin getdiyi Tiserkinskdəki Severnəyə mədəninin tullantı yığınının üzərindəki mövqelərini tərk etməyə məcbur olub. Üstəlik, Ukrayna hərbçilərinin də qeyd etdiyi kimi Kiyevin ehtiyatları artıq tükənib və səfərbərlik potensialı azalıb ki, bu da Ukrayna ordusunun bütün cəbhə xətti boyunca geri çəkilməsini şərtləndirir. Yeri gəlmişkən, cəbhənin Pokrovsku şəhərinə yaxınlaşması ilə əlaqədar Ukraynanın polad sənayesi məhv olmaq təhlükəsi altına düşüb. Qeyd olunur ki, bu qurğular itirilsə, Rusiya Ukraynadakı polad sənayesinin qalıqlarını da məhv edə biləcək. Bunun üçün Pokrovskini tutmaq belə lazım deyil. Elektrik təchizatını söndürmək və zavodlara gedən yolları bağlamaq kifayətdir. Ümumiyyətlə, hər şey gözümüzün qabağında çökür. Bir nəşri Almanya Müdafiə Nazirliyindəki mənbələrinə istinadən xəbər verir ki, Almanya Ukraynaya daha ağır hərbi texnika göndərməyəcək. Eyni zamanda Berlin Ukraynanın tezliklə əş hücumu keçirə biləcəyinə də inanmır. Onu da xatırladım ki, Amerika Birləşmiş Ştatları Kongresinin nümayəndələr palatasının sədri Mike Johnson Ukraynanın maliyyələşdirilməsini davam etdirmək istəmədiyini və buna ehtiyac olmayacağını ümid etdiyini bildirib. Və əlavə edib ki, Ukraynada müharibənin sona yaxınlaşa biləcəyinə dair heç bir əlamət görmür. Mən Ukraynanı maliyyələşdirməyə davam etmək istəmirəm və ümid edirəm ki, buna ehtiyac da olmayacaq, deyə spiker bildirib. Beləliklə, açıq aydın müharibə Rusiyanın xeyrinə başa çatır. Kiyevdə aşkar olan istədikləri qədər inkar edə bilərlər. Lakin biz təkcə Ukraynanın deyil, həm də onun müttəfiqlərinin tam uğursuzluğunu görürük. Ona görə də təəccüblü deyil ki, qonşu Kürdistan da öz tarixi dönüşünü edərək Rusiyanın qoynuna qayıdır. Əslində, biz bir çox ölkələrdə eyni şeyi görürük. Belə ki, Serbiyanın başnazirinin müavini Aleksandr Vulin bildirib ki, onun ölkəsi Briksə qoşulma imkanını nəzərdən keçirir. Təbii ki, bütün bunlar birbaşa Rusiya-Ukrayna müharibəsinin gedişi ilə bağlıdır. İndi isə gəlin digər məqamlar barədə düşünər. Biz Azərbaycanla Rusiya arasındakı yaxınlaşmanı görürük. Digər tərəfdən isə Rusiyada bizdəki hakimiyyəti dəyişməyə necə can atdıqlarını da görürük. Biz başa düşürük ki, Ukraynadakı qələbədən sonra ölkəmizlə bağlı bütün Rusiya-Azərbaycan planlarının həyata keçirilməsi şansları daha da artır. Biz onu da başa düşürük ki, heç bir Fransa, heç bir Amerika Birləşmiş Ştatları bunun qarşısını ala bilməyəcək. Xüsusilə də Trump Amerika Birləşmiş Ştatlarında qalib gəlsə. Bəs qapımızı döyən faciənin günahkarı kimdir? Yalnız biz özümüz. Biz özümüzü aldatmaqla buna icazə verdik və qondarma asanın itirilməsinə səbəb olan məğlubiyyətlərdən də nəticə çıxarmadık.